Salam, hər vaxtınız, hər anınız xeyir olsun, əziz kanal izləyiciləri. 2022-ci ilin fevral ayının ilk günündə sizinləyik, efirdəyik, Açıq Söz proqramının canlı bağlantısındayıq. Bakı vaxtı ilə saat 21-dir, ənənəvi vaxtımızda başlayır efiri. Əziz izləyicilər, dünən milli liderimiz Məhəmməd Əmir Rəsulzadənin doğum günü idi. Dünən təbrik etdik, bugün yenə də təbrik edirik, sabah yenə təbrik edəcəyik, nə qədər ki Azərbaycan var. Nə qədər ki, Azərbaycan milləti yaşayır, dövlətimiz var, biz bu kişiyə borcluyuq. Düşünürəm ki, Rəsulzadənin doğum günü Azərbaycanda istiqlalın, demokratiyanın, azadlığın doğum günüdür. Ona görə bu bütün il boyu qeyd olunmalıdır və Rəsulzadə sevərlərin hər birinə dünənki sosial şəbəkələrdə və digər müstəvilərdə göstərdikləri o sevgiyə görə təşəkkür edirəm. Bugün bu haqda danışacağıq. Dünən daha doğrusu sırağa gün Rəsulzadənin yeganə abidəsi olan, yəni əslində yeganə normal abidəsi belə deyək, Donxandakı abidəsinin ziyarətində də biz problemlər yaşadıq. Niyə belə olur? Mən Rəsulzadənin dünən səhər saatlarında Bakı keçmiş Şin Zavodunun həyətindəki büstünü də ziyarət etdim. Bəzi Gəncədə büstü var, Salyanda Pambıq Zavodunun həyətində büstü var, dostlar ziyarət etmişlər. Yəni, ruhu şad olsun, düşünürəm ki, Rəsulzadəni anmaq bir həm də şərəf məsələsidir. Azərbaycan vətəndaşı olub Rəsulzadəni sevməmək, mən düşünürəm ki, bu şərəf məsələsidir. Yəni, ondan böyük, ondan qüdrətli, ondan vicdanlı Azərbaycanın tarixində mən tanımıram. Bəlkə də kimlərinizə fikri fərqli ola bilər. Bugün isə ölkənin daxili problemləri haqqında danışacağız. Əslində, bu daxili problem də sayılır. Artıq Azərbaycan sərhədlərinə aşıb və nə yazık ki, Azərbaycanın zərərinə, Azərbaycanın imicinə ciddi ləkə vuran məsələdir. Necə olur Azərbaycanda deputat, məmur, biznesində necə məşğul ola bilir? Bax, bu məsələyə aydınlıq gətirəcək. Necə olur Cavanşir Feyziyev ilə bağlı Londonda məhkəmə qərarı çıxır, sonra Cavanşir Feyziyev bununla bağlı açıqlama vermək yerinə Azərbaycanın çox dəyərli alimlərini, siyasətçilərini hədəf alır. Bu suala da cavab verməliyik bu iki verişimizdə, yəni bu haqda danışacaq. Və bugün Azərbaycan parlamentinin iclası keçirilir. Sanki heç bir şey olmayıb, sanki parlamentin bir üzvü Azərbaycanın imicini, o ləkəni vurmayıb kimi. Üstəlik bir intizam komissiyası da yaradıblar. Neylə məşğuldur parlament? Mən bugün bir başqa televiziyanın efirində də dedim ki, parlament parla sözündən təşkil olmuşdur. Danışmaq məkanıdır. Amma nəyi danışmalısınız? Danışmaq həm də ölkənin problemlərini danışmaqdır. Düymə basıb danışmaq yox. Real olaraq. Bax, bu Cavanşir Feyziyev məsələsi ölkənin problemidir. Azərbaycana çox ciddi zərbə deyib, Azərbaycanın imicini dəkəliyiblər. Bundan öncə də başqa dosyalar vardır. Landramat deyirlər ona. Pandora deyirlər. Yəni, Azərbaycanla bağlı çox ciddi problemlər var, amma ölkədə millət bir tikə çörəyin əsrinə çevrilir və bu tendensiya, bu bahalaşma tendensiyası günü-gündən də əhalinin həyatını deməli, hədəf alır. Bu məsələlər haqqında danışacaq və vaxtımız imkan versə, təbii ki, regiondakı durum haqqında da verişimizin qonağı Ədalət Partiyasının sədr mavini texnika üzrə fəlsəfə doktoru Mütəllim Rəhimli ilə təxminən bir saat boyunca bəhər alacaq. Mütəllim bəyi salamlayıram. Salam Mütəllim bəy. Salam, axşamınız xeyir Fəhət bəy. Tamaşaçılarınızı da salamlayıram. Xoş gördük. Xoş gördük, hər vaxtınız xeyir olsun. Birbaşa mövzuya keçək. Biz izləyicimiz manşetə etiraz edib ki, dəhşətdir, deputat bizlə məşğul olur, milyonlar qazanır və iki nöqtə. İzləyicidir, niyə dəhşətdir Süleyman Qazi? Hansı deputat qanunlara tüpürmür, bizneslə məşğul olunur? Azərbaycan deputatlarının əsas sənəti elə bizneslə məşğul olmalıdır. Görürsünüz, xalq yaradıcılığının məhsuludur, amma reallığa əks etdirir. Bəli, bizneslə məşğul olmayan deputatlar var, amma Azərbaycanda qanuni yolla seçilən deputat yoxdur. Süleyman bəyə deyə bilərəm. Amma elə bundan başlayaq, Mütəllim bəy bizim efirimizdə də, digər efirlərdə də və uzun illər siyasətdə də öz partiyasının adına adekvat olaraq bir ədalətli mövqe sərgiləyib. Hər zaman mən bunu şəxsən şahid olmuşam. Bir alim kimi, pedagog kimi də mən düşünürəm ki,
öz tələbələrinin qarşısına bu şəkildə çıxır, bu mövqeydədir. Mən istəyərdim ki, niyə Azərbaycan imicinə bu şəkildə zərbə vurulur? Niyə Azərbaycan parlamentinin deputatı biznesə qarşı, özü də biznesinin müəyyən hissəsini təsdiq edir və sonra da Azərbaycanın iki tanınmış alimi, siyasətçisi Quba Divadoğlu və Cəmil Həsənli hədəf alıb, çox iyrənc ifadələr işlədib, ədəbsizlik eləyib. Amma mən düşünürəm ki, Azərbaycan xalqı da cavabını verməlidir. Buyurun, Mütərim bəy, işi də izləyicilərdən çox xahiş edirəm ki, efiri paylaşın, bəyənin ki, daha geniş auditoriya bugünkü verilişimizi izləmək imkanına malik olsun. Təşəkkür edirəm, Rüfət bəy. Əvvəla, tamaşaçımızın biraz da ironiyayla qeyd elədiyi məsələyə münasibət bildirmək istəyirəm. Haradasa dediyində bir daxili həqiqət də mövcuddur. Bu da ondan ibarətdir ki, ümumiyyətlə, uzun müddət zor altında yaşayan, işkəncələrə məruz qalan insanlar bir müddət sonra bundan xilas olduqda həmin mühit üçün darıxırlar. Bu, Freud'in nəzəriyyəsində də var və həyatda da özünü təsdiq etmiş bir məsələdir. Məsələn, uzun illər həbsxana divarları arasında yaşamış insanlar bəzən azadlığa çıxanda azadlıqda öz yerlərini tapa bilmirlər. Bunlar sanki nəyəsə möhtaçdırlar, hansısa işgəncəyə, təhqirlərə, aşağılanmağa möhtaçdırlar və onu axtarırlar həyatda. Məsələ bundan ibarətdir ki, bizim tamaşaçımız da məhz bu aspektdən məsələyə yanaşır. Biz artıq deputatların, heç deputatların yox, yüksək vəzifəli dövlət məmurlarının, dövlət qulluqçularının bizneslə məşğul olduğunun şahidiyik. Yəni bundan başqa nümunələr görə bilmirik. Ona görə deputatların və hökumət nümayəndələrinin, hakimiyyət nümayəndələrinin bizneslə məşğul olmaması Azərbaycanda çox təəccüblə qarşılanır. Çünki biz bu mühitə bir növ alışmışıq və mühitin özünün bu şəkildə olması bu deməkdir ki, Azərbaycanda bir qanunsuzluq rejimi hökum sürməkdədir. Çünki qanunvericilik birbaşa olaraq hakimiyyət məmurlarının və o cümlədən Milli Məclisin deputatlarının bizneslə məşğul olmasını qadağan edir. Bu, onunla bağlıdır ki, dövlət vəzifəsi tutan şəxslər öz vəzifələrindən sui-istifadə edərək xalqın mənafilərini qorumayacaqlar və özlərinin bizneslərini genişləndirməyə çalışacaqlar. Məhz bu fəaliyyətin qarşısını almaq üçün qanun bir mənalı şəkildə məmurların və deputatların bizneslə məşğul olmasını qadağan edir. Amma çox təəssüf ki, Azərbaycanda varlı adamlar biznesmenlər deyil. Bütün dünyada isə biz imkanlı adamların, milyonerlərin və varlı adamların biznesmen olduğunu gördük. Azərbaycanda isə varlı adamlar hakimiyyət nümayəndələri, məmurlar, deputatlar. Və bu baxımdan Azərbaycan xalqı artıq sanki öz içərisində bəlkə də barışıb ki və buna da inanır ki, hakimiyyət məmurları bizneslə məşğul olmalıdır. Biz zaman-zaman mediada bu cür məlumatların verilməsini şahidiyik. Elə bir gün əvvəl mən mediada oxudum ki, Axstafanın yeni təyin olunmuş, yəni o gənc və dırnaqarası islahatlar nəticəsində təyin olunmuş icra başçısı Gədəbəydə su biznesi ilə məşğuldur. Və bunu da faktlarla mediaya yazır. Amma çox təəssüf ki, mediada yer alan bu cür faktlar hüquq mühafizə orqanları tərəfindən və korrupsiyaya qarşı mübarizə idarəsi tərəfindən araşdırılır. Amma bu özü ciddi bir siqnaldır və əsasdır ki, bu insanların fəaliyyəti araşdırılsın, onun ya təsdiq olunursa müvafiq tədbir görülsün, təsdiq olunmursa belə ictimaiyyətə bu haqda məlumat verilsin. Bu cəmiyyəti bir növ hakimiyyətə inamlı bərpa edir. Amma məsələ bundan ibarətdir ki, artıq bayaq da dediyim kimi cəmiyyət öyrəşib ki, hakimiyyət məmurları bizneslə məşğul olsun və bu fəaliyyət tamamilə qanunsuzdur. Və məsələ bundan ibarətdir ki, onlar əllərində olan imkanlardan istifadə edərək biznesin bütün yaxşı və effektli tərəflərini öz qabaqlarına çəkirlər. Və digər insanlar bu rəqabətə tab gətirə bilmirlər. Bu isə rəqabətin pozulması deməkdir əslində. Və sağlam bir rəqabət mühiti yoxdur. Və ona görə də bugün adını siz qeyd elədiyiniz Milli Məclisin deputatı Cavanşir Feyziyev Azərbaycanda dərman biznesinin başında duran şəxslərdən biri kimi tanınır. Və Cavanşir Feyziyevin bugün
Şəkidə olan xeyriyyəçilik fəaliyyətindən danışılır. Mənim üçün çox maraqlıdır. Milli Məclisdə ayda 5000 manata yaxın əmək haqqı alan deputat hansı xeyriyyəçiliklə məşğul ola bilər və bu vəsaiti hardan ola bilər? İkinci bir tərəfdən, bugün Cavanşir Feyziyevin qohumlarının xarici ölkələrdə biznesi, o cümlədən siz dediyiniz London məhkəməsinin predmetinə çevrilmiş Azərbaycandan milyonlarla vəsaitin kənara çıxarılması ilə bağlı məhkəmə prosesi başa çatır. Və uzun müddət davam edən bu məhkəmə prosesində Londona gətirilən vəsaitin qaranlıq mənbələrdən əldə edildiyi ilə bağlı faktlar araşdırılır. Amma dünən bununla bağlı məhkəmə qərar verib ki, burada yatırılan pulun müəyyən bir hissəsi, təxminən 10 milyona yaxın səhv edə bilərəmsə hissəsinin ötürülmə mənbələri bəllidir. Yəni bu mənbələr çox təəssüf ki, açıqlanmır ki, bu mənbə hansı ölkədən gəlib və təbii ki, bunu Azərbaycan ictimaiyyəti bilir, bu üç şəxs barəsində məhkəmənin araşdırması olub, hər üçü azərbaycanlıdır və pulun böyük bir hissəsinin mənbəyinin məhkəmə tərəfindən müəyyənləşdirildiyi qeyd olunur. Bu çox yaxşı, bu Azərbaycandan belə deyək ki, Londona transfer olunmuş külli miqdarda vəsaitdir. Bəs bu məbləğ Azərbaycanda hansı yollarla əldə olunub? Bu məbləğin Azərbaycanda qazanılması qanuni vasitələrlə əldə edilib. Və buradan ortaya bir şey çıxır ki, elə Cavanşir Feyziyevin özü də bugün bizneslə məşğuldur. Və Azərbaycanda Avromed deyilən bir dərman şirkəti hətta zaman-zaman kütləvi informasiya vasitələrində də bu cür məlumatlar getdi ki, ölkəyə çox yararsız və keyfiyyətsiz dərmanlar idxal etməkdədir. Və bunu tamaşaçıların böyük əksəriyyəti, bəlkə də hamısı təsdiq edə bilər ki, Azərbaycanda dərmanlar keyfiyyətsizdir və həkimlərin yazdığı reseptləri alan pasientlər şəfa tapa bilmirlər. Və fikir verirsə, Azərbaycanda xəstələrin müalicəsi üçün qonşu ölkələrə kütləvi axını baş verir. Hətta Gürcüstana belə Azərbaycan vətəndaşları müalicə üçün gedirlər. İrana, Türkiyəyə, daha imkanlılar isə Avropa və İsrailə, digər ölkələrə müalicəyə gedirlər. Burada əsas səbəb nədir? Birinci, həkimlərin savadı ilə bağlıdır. Bu məsələnin bir tərəfidir. İkinci tərəfi isə dərmanlarla bağlıdır. Hətta Azərbaycanda ən savadlı həkim normal diaqnoz qoyub və adekvat müalicə aparsa belə dərmanların keyfiyyəti imkan vermir ki, bu həkim öz bacarığını göstərə bilsin. Beləliklə, bir qeyri-qanuni biznes və dərman biznesi üzərində olan monopoliya Azərbaycan həkimlərini də nüfuzdan salır. Və beləliklə, Azərbaycandan digər tərəfdən milyonlarla vəsait xaricə daşınmaqdadır. Bunun baiskarı da bu cür qeyri-qanuni fəaliyyətlə məşğul olan, biznes fəaliyyəti ilə məşğul olan şəxslər. Çünki xaricə müalicəyə gedən insanlar aydın məsələdir ki, valyuta aparırlar və bu valyutanın hesabına orada müalicə alırlar, oranın dərmanından istifadə edirlər və bu da Azərbaycanın kənara valyuta daşınmasını, Azərbaycandan kənara valyuta daşınmasını artırır. Məsələ bundan ibarətdir ki, biz dəfələrlə şahid olmuşuq və xalq arasında da bu misal tez-tez hallandırılır və hesab edirəm ki, hamı buna şahiddir ki, Azərbaycana gətirilən dərmanlar bu dərmanların üzərində yazılan bütün elementlərlə zənginləşdirilmir və orada müəyyən hissələr çıxarılır və bu da təbii ki, xəstələyə müəyyən effektləri verməyə imkan yaratmır və deməli, müalicə effekt verir və beləliklə, göz yumulan bir fəaliyyət Azərbaycanda bir çox sahələrə mənfi təsir göstərməkdədir. Bunun yolu nədən ibarətdir? Bunun yolu ondan ibarətdir ki, birinci korrupsiyaya qarşı mübarizə idarəsi bu cür faktlara çox təcili reaksiya versin, adekvat tədbirlər görsün. İkinci məsələ ondan ibarətdir ki, Ədalət Partiyasında da uzun zaman bu qeyd olunurdu və Ədalət Partiyasının sədri hüquq elmləri doktoru İlyas İsmailov da bununla bağlı vaxtı ilə Milli Məclisə
təkliflər göndərmişdi. Bu da ondan ibarət idi ki, vəzifəli şəxslər gəlirləri barədə deklarasiya versinlər. Yəni bu şəxslər bəyan eləsinlər ki, hətta xeyriyyəçilik fəaliyyəti ilə insanlara kömək, tikinti, biznes, avtomobilləri və digər əldə elədiyi bütün maddi nemətlərlə bağlı deklarasiya versinlər. İldə bir dəfə məlumat versinlər ki, bütün bunları necə əldə edir. Və bizim bildiyimiz inkişaf eləyən ölkələrdə bunun başqa bir modeli də var. Bu, təkcə xərclər üzərində nəzarəti həyata keçirmir. Bu, həm də gəlirlər üzərində nəzarəti həyata keçirir. Yəni, deklarasiya təkcə gəlirlər üzərindən verilməməlidir. Eyni zamanda vəzifəli şəxslər gəlirləri ilə bağlı da deklarasiya verməlidir. Və onlar açıq, aşkar, xalqa, cəmiyyətə bəyan etməlidirlər ki, bu vəsaiti haradan qazanırlar. Və hesab edirəm ki, korrupsiyaya qarşı bizim atacağımız ən tutarlı addım bu ola bilər. Əks halda, şüarçılıqla korrupsiyaya qarşı mübarizə aparmaq mümkün deyil. Korrupsiya elə bir vahiməli xəstəlikdir ki, bu cəmiyyəti içərisindən yiyir. Necə ki, ağac qurdağacı içərisindən yiyərək məhv edir, korrupsiya da məhz belədir. Bizim Dağlıq Qarabağ məsələsində də, sosial-iqtisadi məsələlərdə də, milli birlik məsələlərində də, xarici siyasətdə də, daxili siyasətdə də uğurumuzun əsasında korrupsiyaya qarşı mübarizə və hüququn üstünlüyü prinsipi dayanır. Əgər bunları yerinə yetirə bilməyəcəksə, təbii ki, uğura da nail ola bilməyəcək. Və məsələnin başqa tərəfi ondan ibarətdir ki, biz niyə deputatların böyük əksəriyyətinin bizneslə məşğul olduğunu şahid olur? Ona görə ki, parlamentin özünün seçkilərində qanunsuzluq baş verir. Mən özüm də deputat seçkilərində iştirak eləmişəm, Milli Məclis seçkilərində iştirak etmişəm. Bu seçkilərin hansı qanun pozuntuları ilə müşahidə olunduğunu şahidiyəm və təbii ki, qeyri-qanuni olaraq müxtəlif yollarla parlamentə yol tapan deputatlar bu gündə necə ki, parlamentə qanunsuz yoldan gəliblər, parlamentin içərisində də qanunsuz yollarla dolaşacaqlar. Bunların başqa bir yolu yoxdur. Və yeganə bu bəladan qurtarmağın çıxış yolu ondan ibarətdir ki, Azərbaycan parlamenti buraxılsın və çalışılsın ki, maksimum demokratik əsaslarla yeni parlament seçkiləri keçirilsin. Və məsələn... Ən bəy, burada bir özür istəyirəm. Söhbət, madəm ki, bu məqama gəlib çatdı. Parlamenti buraxdılar da, 4 il ərzində parlament, 4 il müddətin keçəndən sonra 2015-ci ildə təyin edilən deputatları buraxdılar. Yəni, özlərini buraxdı ki, bizim keyfiyyətimiz prezidentin islahatlarına cavab vermir. Təbii ki, bu prezidentin özündən gələn iradə idi. Və nə oldu? 2020-ci açıq inanmadım. Çünki nəyə inanmadım? Komissiyalar dəyişilməyib, Azərbaycanda seçki mühiti yoxdur. Mən o zaman Ümid Partiyasının sədri olmağını dedim, getmədim seçkilərə. Amma siz getdiniz, nə dəyişdi? Tamam, bu şəraitdə yenidən seçki elan edilsə, nə dəyişəcək? Mən istəyərdim söhbətimizi bu yöndə davam edək. Siz tamamilə haqlısınız. Mən çıxışımda da qeyd elədim. Əgər bugünkü parlament buraxılıb yenidən parlament təyinatı keçiriləcəksə, bunun heç bir effekti yoxdur. Bu, əslində, Azərbaycan büdcəsindən yenidən milyonlarla vəsaitənin xərclənməsi, hansı ki, bu vəsait Azərbaycan xalqının sosial-iqtisadi vəziyyətinin yaxşılaşmasına xidmət edə bilərdi və bir seçki saxtakarlığına sərf olma bilər. Məsələ bundan ibarət ki, biz əgər ölkədə demokratik ənənələri bərpa eləmək istəyiriksə, ilk növbədə seçkilər keçirməliyik və xalq bilməlidir və dərk etməlidir və buna əmin olmalıdır ki, onun seçdiyi nümayəndə parlamentdə oturur və bu nümayəndə vasitəsilə o parlamentdə təmsil olunur. Əgər yenidən təyinat keçiriləcəksə 2020-ci ildə kimi təbii ki, hesab edirəm bu parlamentin buraxılmasına heç bir ehtiyac yoxdur. Çünki məsələ bundan ibarətdir ki, bundan əvvəlki parlament siz qeyd elədiyiniz kimi təyinat əsasında formalaşmış bir parlament idi və bu parlamentin üzvləri də çox biabırcasına parlamenti buraxanda bir qərar qəbul edədilər. Və bunlar bəyan elədilər ki, bunların fəaliyyəti yeni prezidentin həyata keçirdiyi
siyasi xətlərin uzlaşmır və ona kömək eləyə bilmirlər. Bu, hesab edirəm ki, normal bir düşüncənin məhsulu ola bilməzdir. Və hesab edirəm ki, o parlamentdə oturan şəxslərin özlərinin də beyinlərinin məhsulu ola bilməzdir. Çünki normal adam belə düşünə bilməz. Və bu, diktənin bir məhsulu idi. Kim tərəfindənsə diktə olunmuşdu və Azərbaycan cəmiyyətinə islahatların getdiyi və bu islahatların effekt verəcəyi ilə bağlı bir fikir yeridilməyə çalışır. Məsələ bundan ibarətdir ki, Azərbaycan parlamenti 20-ci ildə formalaşanda artıq bu parlamentdə 4 seçki dairəsində nəticələr ləğv olundu. Və qanunvericiliyə əsasən artıq 2 aydan sonra boş qalan yerlərə seçkilər keçirilməli idi. Və bundan sonra da biz gördük ki, parlamentdə yerlər boşaldı və əlavə bir neçə yer də boşalıb və qanunvericilik tələb edir ki, 2 ay müddətində seçkilər təyin olunub, parlamentdə seçkilər keçirilməli. İndi məsələ bundan ibarət ki, biz parlamenti təmsilçi orqan hesab edirik. Azərbaycanın ayrı-ayrı bölgələri, hətta belə deyək ki, indiki hakimiyyətin vurğusu ilə qeyd eləsək, öz nümayəndələrini seçirlər və parlamentdə təmsil olunurlar. Bu, deməkdir ki, hakimiyyətdə Azərbaycanın ayrı-ayrı regionları seçdikləri və yaxud da belə deyək, təyin olunan deputatlarla təmsil olunurlar. Onda sual doğur. Bugün boş qalan deputat yerləri var hansı ki, bəs həmin seçicilər hakimiyyətdə necə təmsil olunurlar və hakimiyyətdə necə iştirak edirlər? Belə çıxır ki, əhalinin müəyyən bir qismi kütləvi şəkildə hüquq pozmalarına məruz qalıb, onlar təmsilçilik hüququndan məhrum olublar. Və bu, ayrı seçkilik deməkdir. Və düşünürəm ki, ölkədə təbii ki, normal qanunvericilik aktları işləsə, bu hərəkətsizliyə yol verən məmurlar da ciddi şəkildə cəzalandırılmalıdır. Xüsusilə mən hesab edirəm ki, bununla bağlı Mərkəzi Seçki Komissiyası təcili tədbirlər görməlidir. Və boş qalan deputat yerlərinə seçkilər keçirilməlidir ki, bu seçkilərdə heç olmasa ən azı demokratik bir mühiti də yaratmalıdır ki, insanlar seçkilərə qatılsınlar və öz nümayəndələrini seçsinlər. Amma çox təəssüf ki, biz bu arzudayıq, düzdür ki, demokratik seçkilər keçirilsin, amma məsələ bundan ibarət ki, ölkədə demokratik seçki ənənəsi qurulur. Biz vaxtı ilə Üzeyir Hacıbəyov yazırdı ki, qonşu xalqlar bir gildən qarışqa düzəldəndə biz başlayırıq fil düzəltməyə. Onlar qarışqanı düzəldirlər, milçək düzəldirlər, sonra daha böyük, sonra bir quzu düzəldirlər, qoyun, öküz, dəvə, fil. Bizdə isə görürük fil düzəldirik, alınmır, keçirik dəvə düzəltməyə, ondan sonra bir öküz düzəldirik, sonra bir qoyun düzəldirik və axırda gəlirik qarışqa düzəltməyə, sonra əksinə qayıdırıq. Bax, bugün Üzeyir Hacıbəyovun vaxtı ilə dediyi mühit Azərbaycanda elə bir hökmrandır. Biz demokratik seçki ənənəsinə ayrı-ayrı qurumlardan başlamalıyıq. Bu, ayrı-ayrı idarələrdə seçkilərin keçirilməsi ilə həyata keçməlidir. Ən azından, belə deyək ki, vaxtı ilə hətta totalitar rejimlərdə belə, avtoritar rejimdə belə Azərbaycan əvvəllər ali məktəblərdə rektorları seçki yolu ilə seçirdi. Formal olsa belə-belə bir şeylər vardı. Alimlər arasında bir mübahisə olurdu. Hansısa bir rektorluğa namizəd heç olmasa kollektivin ictimai rəyinə uyğunlaşmağa və onların dediyini etməyə çalışır ki, kütləvi narazılıq olmasın və bu kütləvi narazılıq onun rektorluqdan geri çəkilməsi demək olar. Amma indi heç ali məktəblərin özündə belə rektorlar seçki yolundan seçilmirlər. Bu, yuxarıdan təyin olunur. Halbuki, ilk növbədə ziyanları buna sövq eləmək lazım idi ki, bu seçki ənənəsi formalaşsın. Bələdiyyə seçkilərini demokratik keçirmək lazım idi. Eləcə də ayrı-ayrı qurumlarda, idarələrdə rəhbərləri seçki yolundan seçilməsini təmin eləmək lazım idi ki, Azərbaycan xalqında seçki ənənəsi formalaşsın. Və biz bunun şahidi olmuruq. İndi biz Üzeyir Hacıbəyli demişkən, birbaşa fil düzəltməyə çalışırıq. Və təbii ki, bunu da bacarmadıqca biz daha aşağı bir figur düzəltmək zorunda qalacaq. Çox təşəkkür edirəm. Yeni qoşulan izləyicilərin nəzərinə çatdırıram ki, hal-hazırda efirimizdə Ədalət Partiyası sədrinin müavini, fəlsəfə doktoru, Mütəllim Əhmədi. Mütəllim bəylə biz əsasən ölkədə oliqarxların dövlət vəzifələrində
Müsavimlər lövbər salmasından danışırıq. Necə ola bilər? Nazirlər, deputatlar, icra başçıları, yəni hərəsinin ölkə xaricində məhəllələri var. İndi hərəsinin hamısını qeyd etmək olmaz. Çox maraqlıdır. Qədir bəyin bir, belə bir sualı var. Mən Qədir bəyin sualını oxuyacağım indi. Qədir bəy deyir ki, Rüfət bəy, mənə çox maraqlıdır. Biz balaca bir dövlətik. Başımız, ayağımız cəmi 500 kilometr olan bir dövlətik. Faktiki 5-6 milyon əhalisi olan ölkənin prezidenti bu problemləri görmür. Görmür mü, Müntəlim bəy? Məsələ ona ibarət ki, çox məşhur bir kəlam var və mən bu suala bununla cavab vermək istəyirəm. Deyir ki, Misir Fironu adı ilə bağlı qeyd edirlər. Deyir ki, Misir Fironu deyirdi ki, əgər Nil çayının sahilində bir qurt bir quzunu yiyibsə, onun da günahı məndədir. Ya qurt əndazəni aşıb, ya da quzu sahibsiz qalıb. Məsələ bundan ibarət ki, ölkənin başçısı əgər problemləri görmürsə, yenə günahkar olur. Yox, görüb həll eləmirsə, yenə də günahkar olur. Və biz bəzən özümüzə təsəlli veririk ki, kimlərsə bunu görmür və görsə, təbii ki, bu problemi həll eləyərdi. Mən hesab edirəm ki, bu da təsəllidən başqa bir şey deyil. Dövlət başçısı dəfələrlə çıxışında deyib ki, o, Azərbaycan xalqının problemlərini yaxşı görür və bunu həll eləməyə çalışır. Hətta bu yaxınlardakı son müsahibəsində bildirmişdir ki, özünün şəxsi fəaliyyəti ilə bağlı hər hansı bir perspektiv planı yoxdur. Amma dövlət vəzifəsində bir prezident kimi bu cür missiyası var. Və burada da qeyd eləmişdir, tutaq ki, təhsili bir 10 il sonraya hesablayır. Azərbaycanın enerji resurslarının istifadəsini və satışı məsələlərini 100 ilə qədər bir zamana hesablamaqdadır və s. və ilə. Və belə bir vaxtda təbii ki, prezidentin Azərbaycandakı mövcud vəziyyətdən xəbərinin olmaması ilə bağlı fikirlər təsəllidən başqa bir şey deyil. Prezident tək idarə eləmir. Prezidentin böyük bir komandası var, ayrı-ayrı nazirlikləri var, prezidentin müşavirləri var. Üstəlik, prezident Azərbaycanda bir icra hakimiyyətinin rəhbəri gedir Azərbaycan konstitusiyasına görə. Buna paralel bir nazirlər kabineti də var. Yəni, iki qat icra məmurları var, parlament var, məhkəmə sistemi var. Bütün bunlar təbii ki, Azərbaycan xalqının problemlərinin həlli ilə məşğul olmalıdırlar. Əgər bu qurumlar Azərbaycan xalqının problemlərini görmürlərsə, ölkədə baş verən qanunsuzluqları görmürlərsə, təbii ki, bunun günahkarı var və bu günahkar da hesab edirəm cəzalandırılmalıdır. Bu cəzalanma isə bizim bildiyimiz kimi kiminsə dar ağacına çəkilməsi demək deyil. Bu cəzalanma sadəcə olaraq demokratik seçkilərin keçirilməsi və bu seçkilərdə layiq olanın seçilməsi, layiq olmayan şəxsin isə götürüb kənara qoyulması deməkdir. Və çox təəssüf ki, bunun qarşısı alınır. Və bəzən son zamanlar siz də yəqin Azərbaycan cəmiyyətinə fikir verirsiniz, çox pessimist bir əhval oraya hökm sürməkdədir. İnsanların demək olar ki, gələcəyi ümidləri itməkdədir. Sosial problemləri insanları hər tərəfdən sıxmaqdadır. Əgər bundan əvvəl problemlər bir istiqamətdən gəlirdisə, indi hər tərəfli gəlməkdədir. Bir tərəfdən hökumət qiymətləri artırır, digər tərəfdən təbii bahalaşma gedir, üçüncü bir tərəfdən xəstəliklər gəlir, dördüncü bir tərəfdən bu xəstəliklərlə qarşı mübarizədə istifadə olunan dərmanları keyfiyyətsizdir. Onu ölkəyə gətirən şirkətlər, bayaq qeyd elədiyimiz kimi də bu dərmanların içərisində müəyyən elementləri çıxarır, onlar öz effektini vermir. Yəni, insanlar bir növ taleyin ümidinə bıraxılır. Yeni təyin olunan nazirlər və məmurlar bir çox hallarda əksəriyyəti haqqında bunu demək olar ki, ölkədəki ictimai, siyasi proseslərə və nəzarət etdikləri sahələrə aktiv müdaxilə edə bilmirlər. Reallığı dəyərləndirə bilmirlər. Bu da insanlarda gələcəyə inamsızlığı artırır və hakimiyyətə qarşı inamsızlığı artırır. Azərbaycan xalqı ilə hakimiyyət arasında o pərdə getdikcə qalınlaşmaqdadır və sıralı vətəndaş artıq dərk etməkdədir ki, onun problemini hakimiyyət məmurları həll edə bilməz. Biz cəmiyyətdə daha çox oluruq və bu müşahidələrə aparırıq. Bugün Azərbaycanda, indi bu yaxınlarda
bir neçə rayonda icra başçısı təyin olundu, amma yenə də bir neçə rayonda icra başçısı yoxdur. Və müşahidə edirik, icra başçısı olmayan rayonda yaşayan vətəndaşlar daha azad nəfəs alırlar. Bir növ icra başçıları bugün rayonlarda bir kiçik diktatora çevrilirlər. Vətəndaşlar bir tərəfdən Bakının təzikləri altında qalır, ikinci bir tərəfdən rayonun xırda diktatorlarının təzik altında yaşamaq məcburiyyətindədirlər. Ona görə də bəzən bu inzibati vəzifələrin ləğvi vətəndaşlara azad nəfəs almağa imkan verir. Onlar daha müstəqil, azad fəaliyyət göstərmək istəyirlər. Və təbii ki, azadlıqlar hər zaman məhdudlaşır. Bu istər media sahəsində olsun, sosial şəbəkələrdə olsun, insanlar danışarkən, yazarkən özlərinin fikirlərini əvvəlcədən qayçılayırlar və bu da özünü qoruma instinktindən qaynaqlanır. Çünki göz çıxan qardaşı qabaqdadır və onlar da istənilən zaman bu təzyiq altına düşə bilərlər. Və ikinci bir tərəfdən də insanlar bir çox halda içərdən acıyaraq kənarda baş verən, hakimiyyətə qarşı xarici ölkələrdə baş verən dirənişləri, nümayişləri, silahlı qarşıdurmalara belə rəğbət bildirirlər. İstər Qazaxıstanda olsun, istər Ermənistanda olsun, istər Gürcüstanda olsun, istər digər ölkələrdə olsun. Bu cür davranışlara qarşı hətta müsbət reaksiyalarını bildirirlər. Bu Azərbaycan xalqının içərisində yatan narazılığı ifadə edə bilməməsidir və bu narazılıqdan doğan digərlərinə rəğbətin ifadəsidir. Və bunu da çox istəyərdik ki, Azərbaycan hakimiyyəti bilsin. Yəni, xalqın içərisində bu qədər narazılığın boğulması gələcəkdə böyük partlayışa səbəb ola bilər. Şübhəsiz, şübhəsiz. Azərbaycan dövlətçiliyinin dayaqlarına zərbə qura bilər. Və bir mənalı şəkildə bilmək lazımdır. Hakimiyyəti səhərdən axşama və axşamdan səhərə qədər öyən, təqdir eləyən yaltaq qüvvələr müxalifət ola bilməzlər və hakimiyyətin dostu ola bilməzlər. Əslində, hakimiyyət dərindən düşünsə, dərk eləyə bilər ki, bugün onun güvənə biləcəyi həqiqəti söyləyən müxalifətdir və həqiqəti söyləyən insanlar və o, bu insanlara özünün güzgüsü kimi baxmalıdır və güzgüdə necə ki, insan öz ayıplarını əskikliklərini görür, bu insanların danışığında bunu sezməlidir və onun həllinə çalışmalıdır. Nəinki bu insanların ifadə etdikləri fikirlərə görə onları təqib etməlidir. Və çox təəssüf ki, hakimiyyət hələlik bunu dərk etmir və dərk etmədikcə də sanki gələn bir selin qarşısına daha çox bənd çəkməkdədir. Və bu təbii narazılıq hesab edirəm ki, gələcəkdə çox böyük partlayışlara gətirib çıxara bilər. Təşəkkürlər Mütəllim bəy. Çox təşəkkür edirəm. İzləyicilərimizin də fikirlərini əks etdirək. Amma izləyicilərdən xahiş edirəm ki, efiri bəyənin imkanı olan paylaşsın. Mən izləyicimiz Səkinə Təhməzovanın fikrini oxumaq istəyirəm. Rüfət bəy, bunun arası dəhşətdir. Biz yazmışıq, deputat bizneslə məşğul olur, milyonlar qazanır. Gerçəkdən dəhşətdir. Amma bizim ölkədə adiləşib. Bizim ölkədə adiləşib, artıq millət də sanki bu reallığı qəbul etmək istəyir. Xeyr, bu reallığı qəbul etməməliyik. Səkinə xanım da deyir ki, Azərbaycanda bütün yapıcı məmurlar, deputatlar qanunsuz bizneslə məşğuldur. Mən hamısını deyə bilmərəm, amma məşğul olanlar çoxdur şübhəsiz ki. Balaca bir dövlətin problemləri xirtdəkdəndir. Qədir bəy, təhsil zibil, səhiyyəsi zibil, sosial problemləri boğazdan, iqtisadiyyatı, mədəniyyət sahəsi həmçinin. Sonra deyirik, prezident yaxşıdır, ətrafı pisdir. Deməli, hörmətli izləyicilərimizdən Rəfilə xanım yazır ki, deyilənlərə görə Avromed Apteklər Şirkətinin sahibi Feyziyev işçilərə rus dilində xidmət etməyi tapşırıb, neynəməyə çalışırlar, məqsədləri nədir? Bu haqda mənim məlumatım yoxdur rus dilində, amma hər halda edibsə böyük yanlışlıqdır. Ya güya özəl şirkət Avromeddə belədirsə, Ölkənin Təhsil Nazirliyi, Mədəniyyət Nazirliyi, Səhiyyə Nazirliyində fərqlidirmi? Mən bilmirəm kim tapışır, amma istənilən xəstəxanaya gedirsən, görürsən rusca danışır. İstənilən mədəniyyət obyektinə gedirsən, görürsən rusca danışır. Hər halda mən çox yerdə görmüşüm. Olmamalıdır belə bir şey.
Dövlət dili var bu ölkədə. Hörmətli Felmar bəy yazır ki, Feyziyevin 4,4 milyon funt sterlingi Azərbaycanın kasıb təbəqənin cibindən çıxıb İngilisin cibinə girdi. Rəfilə xanımın sualını oxuyaq. Salam, Cavanşir Feyziyevin mandatı niyə alınmır? Hakimiyyət xalqın yox, onun seçdiyi deputatın etdiyi korrupsiya faktını görüb, Usmanov sübut edir ki, korrupsiyanın başında hakimiyyət özü durur. Salih Rüstəm deyə çirkli pulların yolunmasında günahlandırıb, 7 il 3 ay iş verənlər bu boyda cinayəti korrupsiyanı görmür. Niyə cinayət işi açmırlar? Elə mən düşünürəm ki, xeyli sual var bunun içərisində. Mütəllim bəylə davam edək. Siz isə lütfən efiri bəyən edin, əziz izləyicilər. Buyurun, Mütəllim bəy. Mən tamaşaçılarımızın fikrinə həqiqətən qoşulurum və ilk dəfə çıxışa başlayanda da qeyd elədim. Hakimiyyət bir növ xalqı inandırmağa çalışır ki, məmurlar və deputatlar bizneslə məşğul olmalıdırlar. Bu onların haqqıdır. Və bu insanlar qanunu poza bilərlər. Digər sadə vətəndaşların isə buna haqqı çatır. Və xalqı öyrəşdirməyə çalışırlar ki, bu belə olmalıdır. Və ona görə də tamaşaçılarımız da yəqin ki, ironiya şəkilində qeyd edirlər ki, bunun nəyi dəyişir? Artıq bu adiləşib, bu insanlar üçün adiləşib. Yəni mən bayaq da onu qeyd eləmək istəyirəm. Dəhşətə öyrənən insanlar bunu görməyəndə dəhşətə gəlirlər. Niyə bugün artıq bu baş vermədi? Niyə bu işgəncə baş vermədi? Və artıq elə bir vəziyyətə gətirib çıxarıblar ki, bizneslə məşğul olmayan məmur adı gələndə insanlar belə təəccüblə baxırlar ki, doğrudan da Azərbaycanda belə təmiz insanlar var. Mən bunu özüm şahid olmuşam. Və insanlar doğrudan da bu cür məsələləri çox heyrətlə qarşılayırlar. Necə ola bilər ki, hər hansı bir məmur rüşvətxorluqla məşğul olmasın. Amma təbii ki, Azərbaycanda bütün məmurlar haqqında mənfi danışmaq olmaz. Azərbaycan bugün ona görə ayaq üstədir ki, bugün dəyərlərimiz az çox ona görə qorunur ki, Azərbaycanda təmiz insanlar var, qanunu sevən, qanuna əməl edən insanlar var. Hesab edirəm ki, bizim gələcəyimiz də məhz bu insanlar olmalıdır. Biz onları müdafiə eləməliyik, onları qorumalıyıq. Bugün qanunu ayağının altına salıb tapdıyan, Azərbaycanın sərvətlərini ölkədən kənara çıxaran məmurlar Azərbaycanın sabahı ola bilməzlər. Və məsələ bundan ibarətdir ki, tamaşaçılar haqlı olaraq soruşurlar. Nəyə görə Azərbaycanın milyonlarını xaricə çıxaran məmurlar cəzalandırılmır? Bundan əvvəl Eldar Mahmudovla bağlı da London məhkəməsində məhkəmə predmeti vardı, məhkəmə araşdırması vardı. Bundan əvvəl Azərbaycanın şeyxi Allah şükür Paşazadənin Karlovarlıda iki mərtəbəli villasının olduğu ilə bağlı Azərbaycanın digər məmurlarının, istənilən bir məmurun, yüksək çinli məmurun adını çəkmək olar. Xarici ölkələrdə biznesinin olduğu ilə bağlı faktlar mətbuata çıxır. Amma bunlar nəyə görə araşdırılmır və Azərbaycan hüquq mühafizə orqanları bununla bağlı tədbir görmürlər? Bu, Azərbaycan xalqında haqlı olaraq sual yaradır. Və bu suallar ortaya çıxdığına görə də və bugün Azərbaycanda hansısa bir şəxsin dövlət əmlakını mənimsədiyinə, dövlət vəsaitini mənimsədiyinə görə ittiham edilməsi və məhkəmə tərəfindən ona cəzanın verilməsi cəmiyyət tərəfindən inandırıcı qarşılanmır. Və bunun siyasi bir gediş olduğu qəbul olunur. Və çıxan nəticə nədən ibarətdir? Çıxan nəticə ondan ibarətdir ki, sonda yenə də hakimiyyət hər hansı bir addım atırsa özünə qarşı inamı formalaşdıra bilmir. Qanun tələb edir ki, o hamıya eyni şəkildə tətbiq olunmalıdır. Amma çox təəssüf ki, Azərbaycanda bugün qanunlar qarşıdakı obyektə nəzər salınar, ondan sonra tətbiq olunur. Həmin insanın şəxsiyyətinə, hakimiyyətə yaxınlığına, hakimiyyətə verdiyi maddi faydaya əsaslanaraq və sadiqliyinə əsaslanaraq qanun tətbiq olunur. Və bu tətbiq zamanında bəziləri özbaşınalıq edir, külli miqdarda səlahiyyətlər əldə edir, hətta səlahiyyətlərini aşırlar, bəziləri isə təqibə məruz qalırlar. Və bu aspektdən qiymətləndirəndə biz Azərbaycan ictimaiyyəti daimi olaraq hakimiyyətə qanunu xatırlatmalıyıq. Bilirsiniz, bu elə şeylər var ki, ona məsələn 10
məsələn, quzunun qabağını qurdu bağlayanda, qurdu göstərəndə o həmişə qorxu və xof, vahimə içində yaşayır. Bugün Azərbaycanda hakimiyyət məmurlarına biz qanunu göstərsək, onlar həmişə qorxu və xof içində yaşayacaqlar. Və bunu daimi olaraq sosial mediyadan, kütləvi informasiya vasitələrindən bəyan eləmək lazımdır. Və mən düşünürəm ki, əgər bunu Azərbaycan xalqı bütövlükdə hər gün səsləndirsə, bu məmurlar heç olmasa bu qeyri-qanunlu hərəkətlərindən müəyyən qədər çəkinə bilərlər. Və Azərbaycan xalqına hörmətlə yanaşırlar. Azərbaycan torpaqlarının bütövlüyü uğrunda döyüşmüş şəhid ailələrinə hörmətlə yanaşırlar. Azərbaycan torpağının bütövlüyü uğrunda vuruşmuş qazilərimizə hörmətlə yanaşırlar. Və biz o ifadəni icra başçısından eşidə bilmərik ki, könüllü getmirsəm, döyüşmürsəm, mənim üçün döyüşməmsən ki. Yəni bu ifadəni heç olmasa eşidə bilmərik. Amma təbii ki, bu insanlara biz qanunu xatırlatmadıqca onlar hesab edirlər ki, bunların hakimiyyətləri sonsuzdur, zamana sığmır və ömür boyu da belə olacaq. Amma təbii ki, media bunları xatırlatmalıdır ki, tarix boyu biz daha böyük diktatorlara şahidlik etmişik. Amma bu diktatorların acınacaqlı sonu da bizə bəllidir. Və bu diktatorlar öləndən sonra sonluğu gəlməyib. Bunlar dar ağacına çəkiliblər və xalqın intiqamına məruz qalıblar. Və bugün də hər kəs etdiyi əmələ görə cəzanı alacağını düşünməlidir və bu cəza da o qədər uzaqda deyil. Yəni, belə deyək, aşağı təbəqədə təmsil olunan məmur öz rangına və etdiyi əmələ görə cəza alacaq. Yuxarı mərtəbədə təmsil olunan məmurlar isə bu hərəkətlərə görə cəzanı ala bilərlər. Və bunu biz onlara daimi olaraq deməliyik ki, bu insanlar öz vəzifə borçlarını yerinə yetirə bilsinlər. Və təbii ki, mən düşünürəm ki, bugün daha bir bəlondan ibarətdir ki, hakimiyyətdə təmsil olunan bir sıra məmurlar var ki, orada bu məmurlar bir növ pərçimləniblər. Və yeni hakimiyyətə cəlb olunan yeni kadrlar belə bunların seçimi üzərindən gedir, bunların seçimi vasitəsilə gedir. Və təbii ki, hər bir kəs də seçdiyinə layiqdir, deyirlər. Bu insanlar da demokratik təfəkkürlü, daha ədalətli, daha obyektiv insanları seçərək irəli vəzifələrə çəkə bilməzlər. Deməli, biz hakimiyyətdə təmsil olunanların getdikcə kəmiyyətinin artmasına, keyfiyyətinin isə aşağı düşməsinə şahidlik etməkdir. Və bu da Azərbaycana gələcəkdə yaxşı heç nə vəd etmir. Və etməməsinin bir səbəbi də ondan ibarət ki, biz bunu Azərbaycan xalqının gündəlik məişətində də görürük. Və bir müddət əvvəl yadınıza gəlirəm, Azərbaycanda qaz sayğacları dəyişdi, elektron sayğaclar qoyurdular. Hansı ki, bu sayğaclar kifayət qədər mürəkkəb quruluşa malik idi. Orada qazın yüklənməsi demək olar ki, hər dəfə bir video görüntü izləməklə həyata keçirilirdi. Və bunu da Azərqaz çox öyərək təqdim edirdi ki, dünyanın bir çox ölkələrində hətta bunu, bu sayğacı alıb istifadə etmək imkanlarına malik deyil. Bu, Azərbaycan büdcəsindən milyonlar silinmək idi. Çünki üstündən bir il keçməmiş artıq mexaniki sayğaclara qayıtdı. Və bugün Azərbaycanda soyuqların hökum sürdüyünü əsas gətirərək deməkdəyəm ki, bu mexaniki sayğacların özü də sərf olunan qazdan daha çox yazır. Və bunu vətəndaşlar hiss edirlər, biz bunu dəfələrlə eşidirik. Bir tərəfdən qazın hər kubunda görə qiymətlər qaldırılır. İkinci tərəfdən limit 2 dəfə aşağı salınır. Mərhələli şəkildə 2 dəfə aşağı salınır. Və üçüncü tərəfdən sayğac istifadədən artıq yazır. Görün, bu bugün soyuqla üz-üzə qalan, cüzi əmək haqqı alan və yaxud da bu əmək haqqından məhrum olan insanların qışdan çıxmaq üçün hansı məhrumiyyətlərə dözməlidirlər. Bunu bugün daim olaraq yuxarıda əyləşmiş məmurlar, yeni seçdikləri məmurlarla bir yerdə həyata keçirməlidir. Və dəfələrlə kütləvi informasiya vasitələrində bəyan olundu Azərqazın bu hərəkətləri. Nəyə görə Azərbaycan büdcəsindən milyonlarla vəsait xərclənməlidir ki, bu sayğaclar dəyişdirilsin. Bunun səbəbi nədən ibarət? Əgər bu sayğaclar tamamilə istifadədən texniki və fiziki baxımdan köhnəlib sıradan çıxırsa, bu başqa məsələ, bunu əvəz eləmək olar. Yox, əgər bunlar bugün istifadəyə yararlıdırsa və işləyirsə, sənə nə marağın var ki, bunu dəyişdirirsən?
Ve bunu soruşmak lazım. Ve bu da aydın meseledir. Ondan ibaret ki, dünyaya qaz ixrac edilen bir ölkə bugün Azərbaycanın öz vətəndaşlarına kışın, belə deyik, boğulan çağında çox baha qiymətə qaz satmaqdadır. İnsanlar evdə sobalarının təzyiqini, qaz təzyiqini aşağı salırlar, soyuqda oturmağa məhkumdurlar ki, qaz puluna nisbətən yaxa tutarsınlar. Bu insanlar düşünmək lazımdır. Yəni, bir şey dərk eləmək lazımdır. Əgər sıravi vətəndaş bu ölkənin çox əziz insanıdırsa, bunu yuxarıda oturan məmur da bu cür başa düşməlidir. Və bu məmur bilməlidir ki, o bu kresloya görə bu günahdır və o kreslodan qoparılıb kənara qoyulsa, o sadə vətəndaşlar heç nəyinə fərqlənməyəcək. Ona görə də insanları sevmək lazımdır. Ən başlıca məsələ bundan ibarətdir, fərqdir. Və bizdə çox təəssüf ki, məmurlar insanları sevmirlər. Məmurlar yalnız özlərini çox təəssüflər olsun, bəli, geri şeydən. Yəni, mən çox səmimi bir şəkildə qeyd edeyim ki, özüm də etiraf edirəm ki, uzun illərdən sonra bu nəticəyə gəlmişəm ki, fərqi yoxdur. Bu siyasi sistemdə gənc ola, yaşlı ola, bu məmurlar, bu xalqın məmuru özlərini saymırlar. Sevmirlər də, geri şeydən sevsələr, bu insanları, onu da sevməməyinin bir də səbəbi var. Dünyanın sivil ölkələrində xalqı sevginin bir də pragmatik tərəfi var da. Sən xalqı sevəcəksən, hörmət eləyəcəksən, o da gəlib sənə səs verəcək, deputat seçəcək, prezident seçəcək. Madam ki, öz məmurları səni deputat, prezident seçəcək, biz sən xalqı niyə sevməlisən ki? Onsuz heç nəyi xalqın səs həll eləmir. Bax, bu da faciəmiz. Bayaqları verilişin əvvəlində qeyd etdiniz. Biz verilişin... Bunu dediyizə bir dənə əlavə üzr istəyirəm, qeyd edeyim. Məsələ bundan ibarət ki, bugün yəqin ki, məmurlar da ola bilsin, baxırlar və vətəndaşlar da baxanda deyirlər ki, biz mediyadan dəfələrlə görürük. Ən yuxarı səviyyədə deputatlar olsun, hakimiyyətin ən yuxarı səviyyəsində insanlar olsun, məmurlar olsun. Dəfələrlə bəyan edirlər ki, Azərbaycan xalqına qarşı bu cür sevgiləri, vətənə qarşı bu sevgiləri. Hətta Azərbaycanın himni oxunanda biz durub əlimizi yanımıza salıb dayandığımız halda bunlar əllərini bir ürəklərinin də üstünə qoyurlar. Bir təzim deyirlər. Bir yüzünü bayrağa tərəfdə çevirirlər, bir iki qat dəyilirlər. Yəni bu sevgini göstərməyə çalışırlar. Amma məsələ bundan ibarətdir ki, fikir sahiblərindən biri də deyib, sevgi qışqırmaqla inandırıcı təsir bağışlanmır. Sevgini sübut eləmək lazımdır. Və bu məmurlar bugün yalnız bu sevgini haykırmaqla məşğulurlar, bağırmaqla məşğulurlar. Bu da onu göstərir ki, bunların bu sevgilərini... O bayrağın kölgəsində rüşvət almaq da var. Bəli, o bayrağın kölgəsində... Bu sevgini ifadə eləmək lazımdır, əməllə ifadə eləmək lazımdır və biz bunu görmürük. Ona görə də mən deyim ki, bu fikir sahiblərindən biri də deyib ki, sözün qədrini bilməyən zəif düşüncəli adam adətən çox danışır. Və biz bugün bu məmurların daha çox danışdığını və əməli iş görmədiyini müşahidə eləməkdəyik. Və bunu da Azərbaycan xalqı görür. Əziz izləyicilər, nəzərinə çatdırıram ki, hal-hazırda təxminən verilişin sonuna 10-12 dəqiqəmiz qalıb. Amma suallar çox olub, çoxdur. Əsasən ölkə daxili məsələlər haqqında danışdıq. Hətta bugün Şuşa bəyannaməsi ratifikasiya olundu məclisdə və Türkiyə Böyük Millət Məclisinə göndərildi ratifikasiya üçün. Bu önəmli xəbərdir. Yəqin ki, növbəti verilişlərimizə bu haqda ətraflı danışacağıq. Yəni, bunu qeyd etməyə özümə borc bildim. Təəssüf ki, problemlər çoxdur. Məsələn, Nazim Kiyev izləyicimiz yazır ki, Rüfət bəy, salam, Mütəllim bəy də salamlayıram. Siz rayon icra başçılarından danışdınız. Hal-hazırda Lerikin icra başçısı yoxdur. Bir ilə yaxındır. Hörmətli Nazim bəy, ölkənin səhiyyə naziri yoxdur. Pandemiyaya qarşı mübarizə səhiyyə naziri yoxdur. Təbib təşkil edilər, təbibin başçısı yoxdur. Ölkədə, yəni hər şeyi buraxıblar Allahın ümidinə sanki. Hər halda bayaqlar Mütəllim bəy dedi ki, bəzi rayonlarda icra başçısı olmayanda daha yaxşı idarə olunur. Bəlkə də lirikçilərin bəxti gətirib. Rəfil Ağayeva yazır ki, Xırdalanın icra başçısı İradə Gülməmmədov vəzifədə olanda xəbərləri yox idi aldığı rüşvətlərdən. Xırdalanı xaraba qoymağından. İşləri bitəndən sonra görürlər illərdə himayə etdikləri məmurların etdiyini. Məsələ budur. Öncə təyin edirlər, bir neçə il çox yüksək məbləğdə onlardan, belə deyək, məbləğdə pullar, aylıqlar mı, illiklər mi, tələb edirlər, alırlar, yığırlar. Sonra deyirlər ki, çıxarmaq istəyirlər artıq, çünki ondan şikayət çox gəlib. Daha böyük məbləğ qoyulur, o da deyir ki, yoxumdur verməyə.
Onda da deyirlər ki, verməsən həbsxanaya, versən gedib oturacaqsan evində. Məsələn, Ziya Məmmədovu biz belə gördük. Ya məsələn, yəni həbs olunmayanlardan var. Həbs olanlardan məsələn, Alim Paşa Şəmkirin icra başçısı və yaxud da digər rayonların icra başçıları ki, həbs olunub. Mən belə anlayıram, anladığım qədər. Yəqin ki, Mütəllim bəyin fərqli də düşüncəsi ola bilər. Qısa bir bu məsələyə işarə eləyək, sonra sizə Ukraynaya məsələsi ilə bağlı da sual verəcək. Təxminən bir 2-3 dəqiqə də bu haqda fikrinizi yekunlaşdıra bilərsiniz. Sizin dediğinizde büyük həqiqət var. Mesela bundan ibarət ki, hiç mümkün değil ki, təsəvvür eləyək ki, icra başçıları ve diğer memurlar bu kadar rüşvetxorluqla məşğuldur, qeyri-qanuni hərəkətlerle məşğuldur ve yüksek devlet vəzifəli şəxslərin, o cümleden Azerbaycan Respublikası Prezidentinin bundan haberi yok. Bu doğru fikir değil. Ben düşünmürəm ki, bu belədir. Ama mesela bundan ibarət ki, eğer kiminsə tabeliğinde olan bir işçi öz başına hərəkət edirsə, bunun söykəndiyi bir qüvvə var. Əgər icra başçıları qeyri-qanlı hərəkətlərə yol verirsə, bu icra başçısı onu təyin edən şəxsə güvənirlər. Ona görə qeyri-qanlı hərəkət edirlər. Məsələ bundan ibarət ki, bu icra başçılarının fəaliyyəti dövründə hərəkətləri ilə bağlı həm ictimaiyyət tərəfindən, sosial şəbəkələrdə, müvafiq dövlət qurumlarına dəfələrlə məktublar, yazılar ünvanlamaqdadır. Eyni zamanda dövlətin xüsusi xidmət orqanları var. Bu xüsusi xidmət orqanları icra başçılarının fəaliyyəti ilə bağlı yuxarı orqanlara məlumat verirlər. Və prezident aparatı təkcə bir mənbədən məlumatlandırılmır. Bir neçə mənbədən məlumat əldə edir. Və bu bir neçə mənbə ola bilməz ki, tutaq ki, Abşeronun işdən çıxarılan icra başçısı İradə xanım haqqında onun qeyri-qanuni hərəkətləri haqqında məlumat verməsin. Təbii ki, məlumat verir. Amma məsələ bundan ibarət ki, hakimiyyət göstərir ki, bugün mənə xidmət eləyən və bu xidmətində bütün fəaliyyəti qeyri-qanuni əməllər üzərində qurulmuş şəxsləri müdafiə eləməyə hazırdır. Tək ki, bu şəxslər ona sadiq olsun. Və bunu cəmiyyətə göstərir, bunu məmurlara göstərir. Biz bunu qəbul edəməliyik. Bugün hədəf ondan ibarət deyil ki, korrupsiyaya bulaşmış, rüşvətxorluqla məşğul olan məmurlar cəzalandırılsın və digər məmurlar üçün bu görk olsun. Belə bir tendensiya yox. Tendensiya bundan ibarətdir ki, siz oturduğunuz vəzifədə istənilən hərəkət edə bilərsiniz, amma bir şərtlə ki, hakimiyyətə sadiqliyinizi nümayiş etdirirsiniz. Və xalqı talamaq olar, xalqı soymaq olar, bütün pullar yuxarı getməlidir. Bütün pullar xaricə daşınmalıdır. Bu prinsiplərə kim əməl edirsə, bu insanlar vəzifədə qalırlar. Vəzifədən sonra da çox hörmətlə evə yola salınırlar. Bugün də Abşeronun icra başçısı hər hansı bir belə de yaşanılmaya məruz qalmayıb ki, bu insan evinə yola salınır. Mən xatırlayıram, bir müddət əvvəl biz 44 günlük müharibədə şəhid olmuş bir əsgərimizin məzarını ziyarət etməyə getmişdik. Bir formal olaraq Abşeronun icra başçısı da gəldi ora. Elə bir formada gəldi ki, bu şəhidin yaxınları ona üsyan qaldırdı. Yəni o geyimdə, o gecimdə, o mühafizəçilərlə, o formatda yas yerinə gəlmək ağla sığan bir şey deyil. Bu bərbaşdır, onu göstərir ki, bu hansısa bir nəyinsə xatirinə, bir işarə qoymaq xatirinə o yas yerinə gəldi. Bu icra başçıları, bu Mütəllim xalqın Bey, içində dövlət terbiyesi çok önemli meseledir. Dövlət terbiyesi. Yəqin çok güzel bilirsiniz. O dövlət terbiyesinden yoksun. 1 milyon biri verib deputat seçilir, deputat təyin olunur. Biri ne bileyim filan qədər verir, icra başı təyin olunur. Ya bunlar millət bilmir. Yani ayıbdır gerçekten. Hiç olmasa şəhidə hörmət edin. Şəhidə hörmət eləm. Mehman Medatov yazır Ukrayna'dan salamlar. Oğrular təmiz insanlara imkan vermeyecekler vicdanla işlesinler. Maraları var ki birbirlerini örtürler. İlhan Məmmədov yazır ki rüşvet alanın təksiri sübut olarsa o pulu üstüne səpil odurmaq lazımdır. Az alıbsa yanma, çox alıbsa kül olacak. Biraz obrazlı yazıp herhalde. Ukrayna'dan Mehman Bey yazdı. Teşekkür ederim Mehman Bey. Bizden de Ukrayna'ya salamlar. Ukrayna hakkında ben isterdim sonda siyasetçilerin fikrini bilmek çok maraklıdır. Ne düşünürsünüz? Ukrayna'da savaş ne kadar realdır? Çünkü son günler
Ukraynalı general Oleksandr Yavçuk, səhv eləmirəmsə familiyasını bu şəkildə idi. General dedi ki, 20-sində, fevralın 20-sində savaş gözlənilir. Sizin düşüncəniz nədir? Son 5 dəqiqəyə daxil olduq. Aydındır. Əvvəla tamaşaçımızın fikrinə bir münasibət bildirmək istəyirəm. Əlbəttə, buyurun. Rüşvət məsələsi ilə bağlı. Azərbaycan məmurları, o bizim üçün aydındır. Qanundan qorxmurlar. Cəzadan da qorxmurlar. Çünki cəzasızlıq mümkündür. Qanun onlar üçün deyil. Qanun sadə vətəndaşları cəzalandırmaq və müəyyən çərçivədə saxlamaq üçündür. Məsələ bundadır ki, bu məmurlar heç Allahdan da qorxmurlar. Onlar üçün mənəvi dəyərlər də yoxdur. Əgər Allahdan qorxsalar, əgər Peyğəmbərdən qorxsalar, əgər əxlaqdan qorxsalar, əxlaqi dəyərlərə hörmət eləsələr, onlar bu cür hərəkət edəməzlər. Onlar yetimin malına göz tikməzlər. Bugün Azərbaycanda 10 minlərlə insan var ki, pensiyaları kəsilir. Hansı ki, bu insanlar gözlərində bu 200-250 manata dikmişlər. Və bunu çörək pulu eləyərək, bunu kommunal xərclərini ucuca calayaraq bu aydan o aya keçirdilər. Yəni, bunu kəsən insanların, siz düşünürsünüz mü, Allahdan qorxusu var? Bunu biz bilirik, bu insanların qanundan bir qorxusu yoxdur. Bunlar Allahdan da qorxmurlar. Və bu məmləkət, belə deyək, qanundan kənar bir müstəvidə qalıb. Görəsən, adam öz-özünə sual verir, bu məmləkət doğrudan mı Allahın nəzərindən də mi kənarda qalıb? Bu məmləkət bu Azərbaycan vətəndaşlarının birliyindən də mi kənarda qalıb? Çünki bu xalqın birliyi hər şeyi həll edə bilərdi və bugün biz baxanda bu müstəvini tamamilə boş görürük və orada heç bir təsir çatını görmürük, heç bir qorxunu görmürük. O ki, qaldı Ukrayna məsələsinə. Təbii ki, bu bütün dünya əhalisini, o cümlədən Azərbaycan xalqını maraqlandıran bir məsələdir. Artıq Ukraynada Rusiya çox böyük bir dilemma qarşısında qalır. Əgər bugün Rusiya hakimiyyəti Ukraynadan geri çəkilərsə, öz qoşunlarını geri çəkərsə və Ukrayna ilə bağlı şərtlərindən geri çəkilərsə, bu Putin hakimiyyətinin gözdən düşməsi və hakimiyyətdən getməsinin başlanğıcı ola bilər. Əgər Rusiya Ukraynaya müdaxilə edərsə, bu Rusiya dövlətinin sarsılması olar və Rusiyanın iflasının başlanğıcı ola bilər. Və Rusiya hakimiyyəti artıq bu dilemmanı həll etməlidir. Və biz başqa nəyə belə müşahidə etməliyik, edirik. Müşahidə edirik ki, qərb ölkələri, xüsusilə də Amerika Birləşmiş Ştatlarının aparıcılığı ilə Rusiya bir növ müharibəyə sürüklənməkdədir. Və bu qızışdırıcı faktorlar işə salınmaqdadır. Və Azərbaycan bunu heç vaxt diqqətdən kənarda saxlamamalıdır. Düzdür, Avropanın bir çox ölkələri, o cümlədən Almanya Federativ Respublikası, Birləşmiş Ştatların və müttəfiqlərinin Rusiya ilə bağlı mövqeyinə qoşulmurdu. Xüsusilə Şimal Axını 2 layihəsi ilə bağlı, Rusiya ilə digər iqtisadi münasibətlərə görə. Amma bugün də Almanya bu ittifaqa təhrik olunub və Qərbin söz birliyinin içərisində yer almaqdadır. Nə dərəcədə səmimidir, nə dərəcədə axıra qədər gedəcək, bu başqa bir müzakirə predmetidir. Amma məsələ bundan ibarət ki, biz Qərbin getdikcə Rusiyaya qarşı monolit şəkildə birləşməyinin şahidiyik. Və Rusiya təhdid olunmaqdadır, əgər bu müharibəyə başlayarsa. Və ikinci tərəfdən zaman-zaman Rusiyanın Ukraynaya girəcəyi tarix də səslənməkdədir. Hətta xatırlayırsınızsə, bir neçə gün əvvəl Biden Zelenski ilə telefon danışığında Rusiyanın Ukraynaya hücum edəcəyi günü də açıqlamışdı. Və bundan əvvəl də belə günlər açıqlandı. Bu, bilirsiniz, publika üçün olan bir açıqlama. Təbii ki, hərbi sirri heç kim bilə bilməz ki, bu hərbi münaqişə nə vaxt olacaq? Və Rusiya bunu nə vaxt başlaya bilər? Və hansı formatda başlaya bilər? Amma biz bir şeyi görürük. Rusiyanın Qərbə qarşı irəli sürdüyü təhlükəsizlik garantiyası nə Birləşmiş Ştatlar tərəfindən, nə də NATO rəhbərliyi tərəfindən verilməyib. Artıq bunu biz həm Rusiyanın Xarici İşlər Naziri Lavrovun açıqlamasında, həm də Rusiya
Prezidentinin mətbuat xidmətinin rəhbərinin açıqlamasında müşahidə etmişik. Və təbii ki, bu cavablar Rusiyanı bir qədər də qıcıqlandırır. Və buna görə də artıq mediada yer almaqdadır və bu davam edir ki, Rusiya öz qoşunlarını Ukrayna sərhədlərinə tərəf yerləşdirməkdədir və hətta bir qan bankının yaradılması, səhra hospitallarının yaradılması və s. işlər də yerinə yetirilməkdədir. Bütün bunlar hara aparacaq? Biz bu ifadənin də şahidiyyə, əgər bir tamaşada, səhnədə bir silah asılıbsa, heç olmasa pərdənin axırında bu silahdan bir ateş açıldığının şahidi olacaq. Məsələ bundan ibarətdir ki, Ukrayna sərhədlərinə daşınan bu qədər silahlardan bir ateş açılacaq mı? Biz bunu şahid olacaq. Yəni, bu məntiqlə gələndə təbii ki, bu gözlənilərdir. Amma məsələ bundan ibarətdir, bayaq qeyd elədiyim ki, bu müharibənin başlanması Rusiya üçün çox böyük fəlakətdir. Çünki Rusiyanı təkcə iqtisadi yox, həm maliyyə, siyasi sanksiyalarla hədəf edirlər və bunun da təxminən mexanizmlərini açıqlamaqdadırlar ki. Və təbii ki, bu sanksiyalarda Rusiya əhalisinin iqtisadi vəziyyətini kifayət qədər dözülməz hala sala bilər. Və hakimiyyətlə xalq arasındakı narazılığı artıracaq. Amma biz tarixdən bir şey də görmüşük və Putin bunu çox yaxşı ifadə edədi müsahibələrinin birində. Dedi ki, əgər küçədə bir adamla üz-üzə gəlirsən və hiss edirsən ki, o səni vuracaq, birinci sən olunur. Bu, Rusiya prezidentinin həyat devizi adlandırmaq olur. Və belə deyək ki, Rusiya tarixinə nəzər salanda da biz Rusiyanın həmişə müharibələr dövründə inkişaf etdiyini görmüş. Sanki bu dövlət və bu xalq müharibələr zamanı daha çox uğurlar əldə edib, ərazisi genişlənib, əhali daha böyük ruh yüksəkliyinə gəlib çıxıb və əgər Rusiya hakimiyyətinin başqa yolu qalmasa, təbii ki, xalqı öz ətrafında birləşdirmək üçün bu cür müharibəyə əl ata bilər. Amma bu müharibə indi qeyd olunduğu kimi təbii ki, bu geniş miqyasda mən düşünmürəm ki, baş versin. Rusiya bu ərazidə atom silahından istifadə edə bilməz, çünki demək olar ki, öz ərazisidir, öz qonşusudur və bu silahların zərərləri Rusiya ərazisində yayıla bilər. Digər tərəfdən, artıq Ukraynanın özünün də müdafiə qabiliyyəti kifayət qədər inkişaf edib, qərb tərəfdaşları və xüsusilə burada qeyd eləmək lazımdır. Böyük Britaniya və NATO-nun bir çox ölkələri Ukraynaya müdafiə silahları veriblər, hava hücumundan müdafiə, eləcə də tank əleyhinə qurğular, artilleriya əleyhinə, raket əleyhinə qurğular veriblər. Bu da Rusiyanın hücumu zamanı Ukraynanın kifayət qədər müqavimət göstərəcəyi və Rusiya silahlı qüvvələrinin tələfata uğradacağı barədə bir qənaət hasil edir. Və bu da Rusiya səhv edə bilməz. Ona görə də mən hesab edirəm ki, zamanın uzanması, Ukrayna ətrafındakı bu münaqişəli vəziyyətin uzanması vəziyyətdən çıxış yolu tapılmasına xidmət edir. Və düşünürəm ki, burada müharibə faktoru o qədər də real deyil. Yəni, Rusiya düşünmürəm ki, burada açıq şəkildə Ukraynaya bir suveren ölkənin ərazisində hücuma keçsin. Amma Rusiya rəhbərliyi də alternativ bir yol tapmalıdır. Hansı ki, bu yol Rusiya hakimiyyətini xilas edəcək. Və çox teşəkkürlər. Ukrayna ətrafında məsələlərin uzanması da düşünürəm ki, məhz buna xidmət edir. Mühman Bəyə təşəkkür edirik. Yazır, bugün Putin Macaristanına mesaj verdi, artıq Gürcüstanda kimi olacaq. Hər halda prosesi gözləyək. Mən düşünürəm, Gürcüstanda sivil dünya gecikdi, amma Ukrayna ilə bağlı durum biraz fərqlidir. Qərb heç zaman bu şəkildə postsovet məkanındakı hər hansı bir ölkəyə dəstək verməyib, ən yüksək səviyyədə dəstəklərin şahidi olmalıdır və düşünürəm, elə bu dəstəklər Rusiyanı aktiv hərbi əməliyyatlardan çəkindirə bilər. Əziz izləyicilər, bugün biz Ədalət Partiyasının sədri müavini, fəlsəfə doktoru Mütəllim Rəhim ilə 1 saat 5 dəqiqə bərabər olduq. Mütəllim Bəyə təşəkkür edirəm. Ölkə problemləri ilə bağlı aktual mövzu haqqında danışdıq və təbii ki, verilişimizin sonunda da bizə yaxın strateji cəhətdən bizim dostumuz olan Ukraynadakı son durumu dəyərləndirdik.
Çok teşekkür ederim Talha Bey. İzleyicilere teşekkür ederim. Ben Efirimizi teşekkür paylaşıp ederim. beğenen herkese teşekkür ederim. Ve sonunda karşı edelim ki beğenerek efirimizi terk edersiz. Canlı yayımızı burada nöbetledik. Sağ olun, sağlıklı kalın. Tanrı vatanımızı, Tanrı milletimizi korusun.